Bakının Xətai rayonunda kütləvi dava düşüb, ağır xəsarət alanı var. APA-nın məlumatına görə hadisə Məhsəti küçəsi 5A ünvanında qeydə alınıb. Belə ki, 5 nömrəli peşə liseyinin 4-cü kurs tələbəsi 2005-ci il təvəllüdlü Nəsirov Elmir Ramiloğlu sözü gedən təhsil ocağının tələbəsi ilə mübahisə edib. Mübahisə zamanı tələbə Elmir Nəsirova xəncər vasitəsilə 5 dəfə zərbə endirib. Yaralı ağır vəziyyətdə Respublika Neyrocərrahiya xəstəxanasına yerləşdirilib. Hazırda Xətai rayon polis idarəsinin əməkdaşları hadisəni törətməkdə şübhəli bilinən şəxsin axtarışına başlayıblar.